Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. İkinci Qarabağ müharibəsinin igid döyüşçüləri bugün döyüş xidmətini davam etdirir. Onlardan biri də Azərbaycanın tarixi qələbəsinə imza atan 20 yaşlı Əli Hüseyn Mirzəyevdir. Lerik rayonundan olan hərbçimiz müharibənin başladığı ilk gündən sentyabrın 27-sindən ön cəbhədə olub. Sentyabrın 27-si ilk olaraq Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edən Mirzəyev qələbə qazandıqca əskərlərin daha da rolandığını deyir. O xazın əməkdaşı ilə söhbət zamanı hərbçimiz deyib ki, döyüş başlayan zaman tərəddüd etmədən torpaqlarımız uğrunda mübarizəyə qoşulub. Daha ətraflı o xazın təqdim etdiyi növbəti materialdır. Prezident sərəncamı, pensiyalar artırılacaq. Sosial təminat sisteminin daha effektiv və ədalətli olması hesabına aşağı gəlirli və yoxsulluğa həssas təbəqənin əlilliyi olan şəxslərin, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşadək uşaqların sosial müdafiəsi və sosial təminatı gücləndirilməlidir. Axaraz xəbər verir ki, bu barədə Prezident İlham Əliyevin Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərin təsdiq edilməsi haqqında sərəncamında əksini tapıb. Qeyd edilib ki, bu məqsədlə ölkədə pensiya, müavinət, təqaüd və digər sosial ödənişlərin minimum məbləğlərinin layiqli səviyyəsinə nail olunmalıdır. Pensiya təminatı sisteminin uzun müddətli inkişafı üçün onun maliyyə dayanıqlığı gücləndirilməli, pensiya məbləğinin ödənilən sığorta haqqına mütənasibliyi artırılmalıdır. Cari il üçün yeni əmək pensiyalarının sığorta hissəsi 2020-ci ilin orta aylıq nominal əmək haqqının artım tempinə uyğun analoji qaydada indeksləşdiriləcək. Fərdi hesablarda toplanan kapitalların isə istehlak qiyməti indeksinin artım faizinə uyğun indeksləşdiriləcəyini gözləmək olar. Bunu trenddə iqtisadçı ekspert Eldəniz Əmirov deyib. Onun sözlərinə görə cari ildə pensiyaların artırılması haqqında onun miqyası ilə bağlı danışarkən mütləq buna şərait yaradan maliyyə imkanlarını analiz etmək lazımdır. Azərbaycanda əhalinin sosial müdafiəsinin gücləndirilməsi məqsədilə hər il dövlət büdcəsindən ayrılmış vəsaitlərin həcmində müəyyən yüksəliş müşahidə edilir. Daha ətraflı Oxuazın təqdim etdiyi növbəti materialda. Prezidentin tənqid etdiyi məmurlar Rusiyanın adamları dışlıq açıqlama. Ötən gün Prezident İlham Əliyev AzTV-yə müsahibəsində hakimiyyəti yüksək post tutan bəzi məmurları sərt şəkildə tənqid edib. Ölkə başçısı məmurların Şuşa şəhərinə göz tikdiyini vurğulayıb. İndi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər dikilib oraya. İndi oraya elə bil ki, hücum gözlənilir, zəbt etmə hücumu. O torpaq mənim, bu torpaq sənin, oranı mənə, buranı sənə. Amma mən bunların hamısını cəzalandıracağam, hamısını özü də necə lazımdır. Otursun, hərə öz yerində öz işi ilə məşğul olsun. Maraqlıdır, həmin məmurlar üçün hansı çıxış yolu qalıb. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu məsələ ilə bağlı Yeni Sabah az açıqlamasında adı çəkilən məmurların hamısının ölkədə 5-ci kolonun tərəfdarları olduğunu vurğulayıb. Ermənilər atəşkəsi pozdu, dərhal reaksiya verilməlidir. Aydın məsələdir ki, Ermənistan-Azərbaycan dövlət sərhədində atəşkəs rejiminin Ermənistan tərəfindən pozulması yeni müharibənin qızışdırılmasına yönəlmiş planlı aksiyadır və belə şeyə dərhal reaksiya verilməlidir. Axaraz xəbər verir ki, bunu reporta Rusiyalı politolog Yevgeni Mikhailov deyib. Fikrimcə, Qazax istiqamətində Azərbaycan postunun atəşə tutulması ilə bağlı hadisəni beynəlxalq sülh məramlı iştirakçılar, yəni Rusiya və Türkiyə qiymətləndirməlidir, bildirib. Ekspert söyləyib ki, görünür, Ermənistan silahlı qüvvələrində döyüş əməliyyatlarının dayandırılmasına dair razılaşmanın imzalanmasından sonra başlayan prosesləri bəyənməyən yüksək vəzifəli şəxslər var və onlar ölkəyə dinç həyat gətirməyə çalışan başnazir Nikol Paşinyanı gözdən salmağa çalışırlar. Hər halda mövcud münaqişə vəziyyətini sərt şəkildə dayandırmaq və rəsmi İrəvandan izahat və üzr tələb etmək lazımdır, oxuyub. Azərbaycan Xankəndi və Xocalıya necə girəcək? Ağdamda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin açılış mərasimi oldu. Türkiyə ordusu bu gəlişi ilə Qarabağdakı problemləri aradan qaldırmağa tam müvəffəq olmasa da problemlərin həllinə kömək edəcək. Axaraz xəbər verir ki, bunu Milli Azı açıqlamasında ehtiyatda olan General-Mayor Özgür Tör deyib. Türkiyə generalı bildirib ki, informasiya savaşı müharibə qədər önəmlidir. Türkiyənin rəsmi olaraq işğaldan azad edilən ərazilərdə olması yalnız bölgəyə yox, dünya ictimaiyyətinə də mühüm bir mesajdır. Azərbaycan o torpaqların əsl sahibidir. Buna baxmayaraq problemin həlli illərdir ertələnirdi. Türkiyənin artıq bölgədə olması tərəflər arasındakı balansı tarazlaşdıracaq. Xankəndidə, Xocalıda Azərbaycan bayraqlarını, Azərbaycan əsgərini görmək hələ mümkün deyil.
problemi tam həll etmək üçün yaxın keçmişdə olduğu kimi Azərbaycan qətiyyətli və təxirəsalınmaz işlərini davam etdirməlidir. Bu işlər hərbi mübarizə qədər siyasi mübarizəyə də bağlı bir məsələdir. İnformasiya müharibəsi hərbi savaş qədər önəmlidir. Rusiya Dağlıq Qarabağın ermənilər yaşayan ərazilərində nəzarəti əldən vermək istəmir. Xocalı da keçmişdə törətdikləri qətliamların rəsmi olaraq ortaya çıxmasının qarşısını almaq üçün Azərbaycana təhvil verilmir. Nəticədə o torpaqlar Azərbaycanında və alınacaq. Şanlı Azərbaycan bayrağı orada da dalğalanacaqdır. Bunu hər yerdə, hər dildə gündəmə gətirəcəyik. İndi növbə bu mövzuda qərarlı olduğumuzu izah etməyindir. Vətən müharibəsi iştirakçıları arasında İqtisadiyyat Nazirliyinin 131 əməkdaşı da var. Bugün qəhrəmanlarımızla görüşdük. Sizinlə qürur duyuruq. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabarov sosial media hesabında yazıb. Ali Başkomandanın qətiyyəti, müzəffər ordumuzun şücaəti ilə Azərbaycan böyük zəfər qazandı. Haqq savaşımızda şəhid olanlara Allahdan rəhmət diləyirəm, deyə nazir bildirib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları vətən müharibəsində yaralanmış, hazırda xəstəxanada müalicə olunan Məmməd Vəlibəy Akif oğluna baş çəkiblər. Nazirlikdən bildirilib ki, Zaqatala rayonu Çobanköl kəndində yaşayan ailənin sosial vəziyyəti öyrənilib, göstəriləcək dəstək tədbirləri müəyyən olunub. Valideynlərinin hər ikisi əlilliyə görə aylıq pensiya ilə təmin olunan Əli bəyin özünün də əlilliyi qiymətləndiriləcək. Əlillik dərəcəsi təyin olunduğu halda ona bir dəfəlik sığorta ödənişi və hər ay sosial ödənişlər veriləcək. Qazinin həyat yoldaşının istəyinə uyğun olaraq onun üçün özünə məşğulluq proqramı əsasında kiçik ailə təsərrüfatı qurulacaq. Adına olan torpaq sahəsinə dair çıxarışı aldıqdan sonra ailənin ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət etməsinə də köməklik göstəriləcək. Ailəyə yaxın günlərdə bir dəfəlik maddi yardımın verilməsi də qərara alınıb. Dövlət İmtahan Mərkəzi Abituriyent jurnalının birinci nömrəsini nəşr edib. Mərkəzdən bildirilib ki, jurnalın bu nömrəsində ali təhsil müəssisələrinə tələbə qəbulu qaydaları, qəbul imtahanının ikinci mərhələsi üçün 1, 2, 3 və 4-cü ixtisas qruplarına daxil olan fənlər üzrə qəbul imtahanları proqramları, ədəbiyyat siyahısı, tapşırıq nümunələri, balların hesablanma qaydası, xüsusi təyinatlı təhsil müəssisələrinə qəbul elanları və digər zəruri materiallar dərc olunub. Jurnalda dərc edilmiş tapşırıq nümunələri abituriyentlərin öyrəndiklərini yoxlaya bilmələri və idraki bacarıqlarını inkişaf etdirmələri üçün təqdim olunmuşdur. Qəbul İmtahanı modelinə əsasən hər fən üzrə 30 tapşırıq təqdim olunur. Bu tapşırıqların 22-si qapalı, 8-i isə açıq tiplidir. Açıq tipli tapşırıqlardan 3-ü yazılı şəkildə cavablandırılması tələb olunan situasiya, mətn və yaxud da mənbə əsasında hazırlanan tapşırıqlardır. Digər açıq tipli tapşırıqlar uzun müddət istifadə olunan hesablama, seçim, uyğunluğu müəyyən etmə tipli tapşırıqlardır. Yazılı şəkildə cavablandırılması tələb olunan tapşırıqların hər birinin sonunda müvafiq tapşırığı yerinə yetirmək üçün yer ayrılıb. Jurnalda tapşırıq nümunələrinin düzgün cavabları və qiymətləndirmə məyarları da verilib. Köçəryan yenidən Moskvaya gedir. İrəvan məhkəməsi Robert Köçəryanın 3-8 fevral müddətində Ermənistanı tərk etməsinə izin verib. Axaraz xəbər verir ki, bu məlumatı Ermənistan mətbuatı yayıb. Belə ki, Köçəryanın ölkədən çıxışına qoyulan qadağa müvəqqəti ləğv edilib. Köçəryanın ofisinin rəhbəri Viktor Sagamonyan isə eks-prezidentin bu tarixlərdə Moskvada səfərdə olacağını bildirib. Səfərdə məqsədin onun Aft Sistema şirkətinin direktorlar şurasının iclasında iştirak olacağı vurğulanıb. Ermənilərin Qazaq təxribatı, Bakının cavabı necə olacaq? 44 günlük müharibə Azərbaycan ordusunun tarixi zəfəri ilə başa çatıb. Bununla belə Ermənistan ilə Azərbaycan arasında faktiki bir sülh müqaviləsi yoxdur. Bu mənada Ermənistan-Azərbaycan dövlət sərhədində bu kimi halların olması gözlənilirdi. Konkret az xəbər verir ki, bu sözləri Axar Aza ehtiyatda olan polkovnik Şair Ramaldanov bugün saat 05:00 radələrində Ermənistan silahlı qüvvələrinin Qazax rayonunun işğal altında olan aşağı Əskifara kəndi ərazisindəki bölmələri tərəfindən Dövlət Sərhəd Xidmətinin sərhəd döyüş məntəqəsinə doğru pulemyot silahdan atəş açılmasını şərh edərkən deyib. O bildirib ki, Ermənistanda güclənən revanşizm siyasəti cəbhədə bu kimi insidentlərin yaşanması ilə müşahidə oluna bilər. Bildiyiniz kimi, 44 günlük müharibədən sonra Azərbaycan beynəlxalq sərhədlərini bərpa edib. Hazırda Ermənistan-Azərbaycan dövlət sərhədində əsaslı işlər aparılır. Bəli, biz deyirik ki, Azərbaycan Ermənistan üzərində tarixi qələbə qazanıb. Bu danılmaz faktdır. Lakin eyni zamanda bu bütün proseslərin bitməsi demək deyil. Ermənistan ilə Azərbaycan arasında faktiki bir sülh müqaviləsi yoxdur. Ermənistanda davam edən siyasi proseslər eyni zamanda revanşizm hissləri bu kimi gərginlikləri labüd edir. Polkovnik qeyd edib ki, Azərbaycan tərəfi düşmənin bütün təxribatçı və aqressiv hərəkətlərinə dərhal cavab verməlidir.